Hövsan Olimp İdman kompleksində milli qəhrəman Mübariz İbrahimovun xatirəsinə əsr olmuş ruboksing turniri keçirilib. Gənclər və İdman Nazirliyinin təqvim planında yer alan ənənəvi yarışda 350-yə yaxın idmançı bacağını nümayiş etdirib. İştirakçılar rukik, ruvresting və ruboksing jitsu qaydaları üzrə qalib və mükafatçıların adlarına aydınlıq gətiriblər. Təqvim planına əsasən qarşıda bizi zonalar arası respublika turniri gəlir. Ondan sonra bizim Respublika Kuboku təqvim planında var oktyabrın 15-16-sı. Sonra isə Respublikada Dünya Kuboku noyabrın axırların Dünya Kuboku gözlənilir. Bizim əsas məqsədimiz hər dəfə yığma komandanın biz üzvlərini sınayırıq. Yarışların sayına baxmayaraq, kiçikliyinə, böyüklüyünə baxmayaraq biz yığma komandanın üzvlərini nəzarətə saxlayırıq. Əgər o yığma komandanın üzvü qarşıdakı yarışlarda özünü yaxşı göstərmirsə, biz onun yerinə əvəz edici bir nömrə, iki nömrələri biz onlara daxil edirik ki, onlar daha yaxşı iştirak edirlər. Bakıda keçiriləcək Dünya Kubok uğrunda yarışda İran, Özbəkistan, Qazaxıstan, Rusiya, Gürcüstan və digər ölkələrdən idmançıların çıxışı gözlənilir. Azərbaycan yığması sözü gedən yarışda bütün çəki dərəcələrində təmsil olunacaq.